Sevinç xanım, əslində Rusiyanın MDB məkanında siyasəti iflasa uğrayıb. Biz müsahibə boyu dəfələrlə vurguladıq ki, artıq elə MDB məkanının özündə Rusiyanın çoxlu abonentləri yetişib. Xüsusilə xalqlar hökumətlərə qarşıdır, Rusiyanın Ukraynada məğlubiyyətini istəyir və Putin sadəcə görüntü xatirinə MDB-nin varlığını saxlaya bilib və Rus dili ili elan eləmək də özünə təsəllidir. Əslində, Rusiyanın imperiya siyasətinin iflasa uğradığını örtbastır edilməkdən ötürü atılmış ortaya bir fikirdir. Yəni, bu şəkildə Rusiya xalqına bu fikri aşılamaq istəyirlər ki, biz heç də tam iflas etməmişik, heç də tam təcrid edilməmişik. Və bizim ətrafımızdakı keçmiş sovet xalqları bizə hələ də hörmət edirlər, hər bir neçə aydan bir yığışırlar Putinin hüzuruna və orada rus dilini artıq ilin, həmin deməli rus dilini elan ediblər ki, rus dili ili elan olunsun növbəti il, bütün MDB ölkələrində bu dilin tədrisi artırılsın, bu dilə hörmət artırılsın. Bunun hamısı Rusiyanın daxili auditoriyasına biz elə də məğlub olmamışıq təsəllisi verməkdən ötürüdür. Rusiya hakimiyyətinin özünü təsəllisindən başqa bir şey deyil. Təqribən elə Azərbaycan hakimiyyətinin 2023-cü ili Heydər Əliyev ili elan eləməsi də ona bənzər. Formal indi əsas Heydər Əliyevin 100 illiyi ilə bağlıdır. Amma əslində Azərbaycan hakimiyyəti də başa düşür ki, bu qədər çalışdılar, baxın 10 il Heydər Əliyev özü hakimiyyətdə, 20 ilə yaxındır indi oğlu hakimiyyətdə. Məmməd Əmin Rəsulzadəni ata, oğul hər fürsətdə aşağıladılar. Xalq cümhuriyyətini şərlədilər, amma Azərbaycan xalqı yenə də özünə ümummilli lider olaraq Rəsulzadəni gördü. Bu dövlətin qurucusu olaraq Rəsulzadəni gördü. Hətta 28 mayda, yəni Heydər Əliyevin anadan olmasından 5 il öncə qurulmuş cümhuriyyətin il dönümündə də ekranların küncünə Heydər Əliyevin şəklini vursalar da, Azərbaycan xalqının hər birinin, xalqın hər bir övladının qəlbində Rəsulzadə abidəsi var. Axırıncı dəfə də Rəsulzadə ilə toqquşdular və növbəti dəfə zərbə aldılar. Ona görə də başa düşürlər ki, nə qədər çalışırlar, kitablar, filmlər, proqramlar, televiziyalar demək olar ki, bütün günü çalışırlar, işləyirlər. Bu qədər yüzlərlə kütləvi informasiya vasitəsi təbliğat aparır. Amma Azərbaycan xalqı Rəsulzadəyə qoyduğu hörmətin heç onda birini də Heydər Əliyevə qoymur. Heydər Əliyev Azərbaycanlıların ictimai fikrində geniş mənada, əlbəttə mən bu yaltaq kontingenti nəzərdə tutmuram, geniş mənada Azərbaycanlıların ictimai fikrində nəinki Azərbaycan dövlətinin qurucusu deyil, Azərbaycanda ailə hakimiyyətinin qurucusudur, korrupsiyoner sistemin qurucusudur, ailə hakimiyyətinin bundan sonra da davam etməsinin səbəbkarıdır. Və ona görə də Azərbaycan hakimiyyəti başa düşür ki, onların istinad elədiyi bu bünövrə də sarsılıb. Yəni, əgər əvvəllər İlham Əliyev bilirdi ki, özünün onsuz da xalq arasında böyük bir reytingi yoxdur. İndi də aparılan o təbliğata və yaltaqların kampaniyasına baxmayın, hələ də yoxdur. Amma ümidləri ona idi ki, Heydər Əliyevə hansısa bir təbəqənin rəğbəti var. İndi onun da sarsıldığını görürlər və növbəti ildə həmin o sarsılmış bünövrəni möhkəmlətmək üçün bir az da təbliğatın, bir az da yaltaqlığın dozasını artıracaqlar. Bundan ötürüdür. Yəni, əslində, həm Heydər Əliyev ilinin elan edilməsi, həm rus dili ilinin elan edilməsi MDB səviyyəsində məhz həmin o faktorların çatışmadığını, məğlubiyyəti örtbastır etməkdən ötürüdür. Ona görə də biz Azərbaycanlılar əməldə nə ilə edəcəyik? 2023-cü ili o önəmlidir. Mənə qalsa, mən əlbəttə arzulayaram ki, 2023-cü il Azərbaycanda kütləvi mübarizə ili olsun. Çox arzu eləyərdim ki, Azərbaycanlılar nəhayət biganəliyin daşını atsınlar. Nəhayət gözlərini kənardan çəksinlər. Nəhayət qəbullansınlar ki, bu ölkədə dəyişikliyi biz özümüz yaratmalıyıq və biz özümüz hamılıqla haqq və hüquqlarımız uğrunda mübarizəyə qoşulmalıyıq. Nəhayət azərbaycanlılar fərqində olsunlar ki, azad olmaq üçün, ədalətin bərqərar olması üçün unikal imkanlar yaranıb. Qlobal vəziyyət dəyişir, geopolitik vəziyyət dəyişir,
Dünyada avtoritarizm sübut edir. Bu fürsətdən azərbaycanlılar bəhrələnməlidirlər. 2023-cü ildə azərbaycanlılar yenidən dünyada ilin xalqı ola bilərdilər. Ona görə də mən soydaşlarımıza arzu edirəm ki, hökumətin dediklərini bir kənara qoysunlar. Əslində 2023-cü ili kütləvi mübarizə ilinə çevirsinlər. Azərbaycan xalqının Azərbaycan dövlətinə sahiblənməsi ilinə çevirsinlər və yenidən dünyada ilin xalqı olması üçün hamılıqla qamətlərini düzəltsinlər, mübarizəyə hazır olsunlar.